Bakıda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Səbail rayonunda qeyd alınıb. Belə ki, 2 nömrəli marşrut xətti üzrə hərəkət edən sərnişin avtobusu digər avtomobillə toqquşub. Hadisə zamanı sərnişin avtobusunda olan 31 yaşlı Məsimova Almara Aslanqızı xəsarət alıb. Yaralı təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Faktla bağlı araşdırma aparılır.